Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Bakıdan bu ölkələrə tələb. Buna son qoyun. 30 il ərzində Azərbaycanın ərazilərinin işğalına göz yuman bir sıra ölkələrin və beynəlxalq təşkilatların Azərbaycana qarşı qərəzli bəyanatlar verməsi qəbul edilməzdir. Axaraz xəbər verir ki, bu, Azərbaycan Xarici İşlər Nazirliyinin bölgədəki son vəziyyətə dair bəyanatında əksini tapıb. Qeyd olunub ki, həmin ölkələr və beynəlxalq təşkilatlar son 3 il ərzində Azərbaycan ərazilərində erməni silahlı qüvvələrinin mövcudluğuna, Ermənistanın kommunikasiyalarının açılmasına, maneçilik törətməsinə də etinasız yanaşıblar. Ermənistanın manipulyasiyalarına aldanıb, qərəzli bəyanatlar verən ölkələrdən və beynəlxalq təşkilatlardan Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə hörmət etməyi, ölkəmizin daxili işlərinə qarışmamağı və ikili standartlar siyasətinə son qoymağı tələb edirik. Qarabağ erməniləri köçürülür, İrəvanda 50 minlik şəhərciyin inşasına başlanıldı. Ermənistanın paytaxtı İrəvanda Qarabağ erməniləri üçün 50 min nəfərlik yaşayış massivi salınacaq. Konkret az xəbər verir ki, bu iddia ilə Hraparak nəşri çıxış edib. Erməni nəşri yazır ki, Defanza Housing adlanan yaşayış massivi təxminən 50 min sakin üçün nəzərdə tutulmuş yeni tipli müasir kompleks olacaq. Erməni kivi iddia edir ki, həmin mənzillərdə Qarabağ erməniləri yaşayacaq. Son qərar isə Azərbaycanla Ermənistan arasında imzalanmış sülh müqaviləsindən sonra veriləcək. Əgər müqavilənin şərtləri rəsmi İrəvanı qane etsə, o zaman Qarabağ ermənilərinin Azərbaycanda qalıb həyatlarının davam etdirilməsi məqbul sayılacaq. Qeyd edək ki, son vaxtlar Ermənistanda bu ehtimal üzərində ciddi müzakirələr aparılır. Baş nazir Nikol Paşinyanın yerli media üçün keçirdiyi mətbuat konfransında Qarabağ ermənilərinin Ermənistana köçürülməsi ilə bağlı səsləndirdiyi fikirlər müzakirələri daha da qızışdırıb. Müşahidəçilər isə bu ehtimalı bir o qədər də yüksək qiymətləndirmirlər. Onların fikrincə, təsərrüfatla məşğul olan Qarabağ ermənilərinin İrəvanın mərkəzində müasir kompleksdə yerləşdirilməsi ağlabatan deyil. Qarabağ ermənilərinin Azərbaycan qanunlarına tabi olaraq həyatlarını öz evlərində davam etdirəcəyi daha çox ehtimal olunur. Ermənistanın sərhəddəki şousuna qatılan ölkələr. Ermənistanda akreditə olunmuş diplomatik korpus və beynəlxalq təşkilatların nümayəndələri rəsmi İrəvanın təşkil etdiyi siyasi şouda iştirak olmaq üçün Laçın yolu istiqamətində düzülmüş tırların yanına düzülüblər. Türkistan az xəbər verir ki, politolog Yecani Hacıyeva Ermənistanın Azərbaycanla sərhəddə apardığı Spayka əməliyyatını müşahidə üçün diplomatları Azərbaycan-Ermənistan sərhədinə gələn ölkələrin siyasını açıqlayıb. İran, Rusiya, ABŞ, Fransa, İsveçrə, Böyük Britaniya, Belarus, Bolqarıstan, Serbiya, Litva, Polşa, İraq, Ukrayna, Hindistan, Rumuniya, İtaliya, İspanya. Digərlərini anladıq. Bəs Ukrayna səfiri Rusiya və İran səfiri ilə bircə orada nə gəzir? Müharibənin ilk günlərindən Azərbaycan Ukraynanın bərpası üçün pul, bezin, humanitar yardım və s. göndərir. Ermənistan hava yolları Rusiya və İranın hərbi güclərini işğal olunmuş Ukrayna ərazilərini daşıyır. Etnik erməni muzdular Ukrayna ərazisində Ruslar tərəfindən vuruşur. Ukrayna diplomatı İran dronlarını Ukraynanın işğal olunmuş ərazilərinə, Ukrayna əsgərlərini, mülki əhalisini öldürməyə daşıyan Ermənistanın Spayka əməliyyatına dəstək vermək üçün Azərbaycan sərhədinə gəlib, deyə politolog əlavə edib. Kartlar asılır, kirli üzlər aydın görünür, mövqeylər bilinir, hər kəs safını bəlli edir və biz bunu təmkinlə, amma diqqətlə izləyirik. Üstümüzə tırlarla hücum çəkib, cavabı tankla almaq istəyirlər. Azərbaycanın səbrini sınayıb, yanlışa yol verməyimiz üçün çalışırlar. Sonra gəlsin sanksiyalar seli. Necə ki, 2020-ci ilin noyabr ayında ordunun Xankəndiyə daxil olmasını arzulayanların gözləntiləri gözlərində qaldı. Bəzi beynəlxalq təşkilatlar bir sıra qərb ölkələri istəyirdilər ki, hərbçilərimiz Xankəndiyə girsin. Azərbaycanın beynəlxalq birliş qarşısında mövqeyi zəifləsin. Onlar da ardınca sanksiyalar tətbiq edə bilsin. Ardından da işğaldan azad etdiyimiz məntəqələri boşaltmaq məcburiyyətində qalaq. Azərbaycan dövləti isə tamam başqa bir mövqe tutdu. 10 noyabr sazişini imzalayıb əsas hədəfinə kilidləndi. Ağdam, Laçın, Kəlbəcər müharibəsiz boşadıldı. Bu, Azərbaycanın diplomatiyasının ən böyük qələbəsi sayılmalıdır. İşğaldakı torpaqlar güllə atılmadan azad edildi. Bunun əksi isə Xankəndiyə girmək idi. Prezident İlham Əliyev dahiyanı gedişlə müharibədəki qələbəsini diplomatik zəfərlə möhürlədi. Bu dəfə də eynisi olacaq. Azərbaycan dövləti heç kimə bəhanə verməyib, indən sonra da verməyəcək. Bu, əsəb müharibəsi diplomatiya savaşıdır. Səhv etmək olmaz. Və
bədəlini ağır ödəyirik. Bütün bu təzyiqlərin, baskıların bir səbəbi də budur ki, yanlışa yol verək. Azərbaycan ilk gündən mövqeyini bəyan edib. 400 ton humanitar yardım məsələsi gündəmə gələn kimi Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Haziyev Twitter paylaşımında baş verənləri sərt formada tənqid etdi. Beynəlxalq istimaiyyət Ağdam-Xankəndi yolunun istifadəsi və Qarabağ erməni sakinlərinin Azərbaycana reinteqrasiyası ilə bağlı aydın ismarız verməlidir. Başqa yol yoxdur. Oyun bitdi. Hikmət Haziyevin Twitter paylaşımı bu cümlə ilə yekunlaşırdı. Əslində bu sözlər Azərbaycan dövlətinin sərt və qəti mövqeyi kimi anlaşıldı. Prezident İlham Əliyevin iradəsini ifadə etdiyi şübhə doğurmadı. Başqa yol yoxdur. Oyun bitdi. Fikrimizcə bununla Prezident İlham Əliyev mesajını vermiş oldu. Yəni tırlar Ermənistana yola çıxar-çıxmaz Azərbaycan dövləti Avropa İttifaqının və separatizmə dəstək verən, işğalı müdafiə edən, eskalasiyadan yana olan bütün qüvvələrin oyunlarını pozdu. Onları ifşa və bəri başdan məğlub etdi. Gerçək simalarını gün ışığına çıxardı. Bir Twitter paylaşımı o boyda kampaniyanı 19 tırla birlikdə silib süpürdü. İndi gəlib sərhədimizdə boyunlarını büküblər. Rusiya sülh məramlarını yalvarırlar ki, tırları buraxsın. Yeri gəlmişkən, Rusiyanın davranışı da maraqla, həssaslıqla izlənilir. Moskva ağıllı oynayır. Putin gedən oyunun fərqindədir. Əlinə fürsət düşüb, dəyərləndirir. Qərbin təşəbbüs götürməsinə imkan vermir. Tırlar Avropa İttifaqının Ermənistandakı müşahidə missiyasının üzvlərinin və digər beynəlxalq təşkilatların, diplomatların müşahidi ilə Xankəndiyə daxil olmalıdır. Bu da Rusiyanın mənafeyinə əsla uyğun gəlmir. Avropa İttifaqı xilaskar kimi görünə bilməz. Bu, avtomatik Rusiyanın Cənubi Qafqaz siyasətinin zədələnməsi deməkdir. Bu baxımdan hazırki şərtlərdə Rusiya ilə Avropa İttifaqının sərhəddə toqquşması bizə sərf edir. Qərblə Rusiyanın Laçın postunda sözün siyasi və diplomatik mənasında savaşı başlayıb. Bu savaşın qalibi isə indən bəllidir. Azərbaycanın tələbi isə budur ki, Qarabağdakı erməni silahları təslim olsunlar, bölgəni tərk etsinlər. Bu, beynəlxalq hüquqa tam uyğun tələbdir. Üstəlik 10 noyabr üçlü bəyanatının 4-cü bəndində bu tələb öz əksini tapıb. Qərb isə hazırda bunun tamamilə əksi olan mövqey tutub. Sülh əleyhinə fəaliyyət göstərir. Qarşıdurmanın artmasında, müharibənin başlamasında maraqlı tərəf kimi çıxış edir. Savaşımı istəyirlər. Onu istəyən mütləq alacaq. Necə ki, bir zamanlar Avropa, Amerika bir ağızdan Azərbaycanı təslimiyyətə çağırırdılar. Deyirdilər ki, münaqişənin hərbi yolla həlli variantı tükənib. Günün birində Azərbaycan torpaqlarını işğaldan azad edilməsi üçün hərəkətə keçdi. Vətən müharibəsi ilə işğala əhəmiyyətli şəkildə son qoyuldu. Beynəlxalq birliyin çağırışlarına baxmayaraq müharibəni öz bildiyi vaxtda dayandırdı. Hazırda diplomatik və informasiya cəbhəsində də var gücü ilə mübarizə aparır. İlham Əliyev mahir siyasətçidir. Harada başlayıb, harada dayanmağı çox yaxşı bilir. Onu kimsə dünyanın ən təcrübəli siyasətçiləri belə provokasiyaya çəkə bilmir. İlham Əliyev nöqtəni qoydu. Oyun bitdi dedi. Amma ölkəsi milləti üçün yeni abzasdan başlamaqda, yeni savaşlara hazırlaşmaqdadır. Savaşları başlatmaq və bitirmək ağıl və cəsarət tələb edir. Biz oyunun yox, savaşın qalibiyik.